Deyirəm axır ki iş tapdın ha üzvə. Nə var nə yox? Gördüyün kimi rəis, səhərdən axşama kimi eşşək kimi işləyirəm qəpik quruş. Tamajında işləmək istəyirsən hələ də. Doğrudan? Orada bir tanış var, oyla danışmışam. Səhər gəl başla. Nəm valla, bilmirəm. Dalboyub, səhərdən axşama kimi burada qıy versən. Nə qədər maaşarsan, kişi kimi düzün? 100 manat. Ay sağ olan görə də ya qıy verməyə davam edirsən burada? Ya da ki, səninlə gəlirəm. Adəs. Sağ ol. Rəis uçan quşa vururam. Hə? Cart. Siktir ə burdan işte. Lembo xoş gəldin. Tanış ol. Tamajın təzə rəisi. Salam. Lembo, torpağımdan kişi çıxıb? Yox.